Külli miqdarda mənimsəmədə ittiham olunan 11 saylı internat məktəbinin direktoru Gülnara Abdullayeva və digər şəxslərin cinayət işi üzrə ibtidai istintak başa çatıb. Lentaza istinadla xəbər veririk ki, cinayət işi üzrə toplanan materiallar baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş hakim Əhməd Quliyevin icraatına verilib. Paytaxtın Bilgət qəsəbəsində yerləşən 11 saylı inteqrasiya təlimli internat məktəbinin direktoru Gülnara Abdullayeva, onun tədris işləri üzrə muavini Fərqanə Əliyeva, muavin Namiq Kərimov, xidməti işçi Əliyev Əlpolat, katibə Fətimə Rızayeva, Dostluq Servis MMZ-nin baş direktoru Famil Miriyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunublar. İş üzrə Təhsil Nazirliyi zərər çəkmiş qismində tanınıb. Əldə etdiyimiz məlumata görə, adı çəkilən şəxslərin hər biri polisin nəzarəti altında barələrində həbs qəti imkan tədbiri seçilib. Adı çəkilən şəxslər Cinayət Məcəlləsinin 179.3.2-ci maddəsi ilə ittiham olunublar. Onların iştirakı ilə Təhsil Nazirliyinə ümumilikdə 315.127 manat maddi ziyan vurulub. Dəyən ziyanın 49.000-i Nazirliyə göndərilib. Bundan əlavə direktor Abdullayevanın 352.779 manat dəyərində əmlakına həbs qoyulub. Həmin əmlakın bir ev və iki bağ sahəsindən ibarət olduğu bildirilir.